Yaşamak doğrudan çok güzel işte. Biraz pulun olsun, biraz imkanın. Dört yanın şıdırgı alışverişti. Arzu pazarıdı, ümit dükkanı. Dolan bu pazara atan balası, simicli yeleme qəpik quruşa. Lənkaran limonu, Şəki halvası, turşu şirinə qat, şirini turşa. Hələ o şütüyən maşınlara bax, baxıb için biraz yan hələ. Sənə də bir maşın getirər Allah, biraz səbrini bas, cavansın hələ. Hələ ki bu metro düşüb baxdına, axına qarışıb sən də axarsan. Girib bax sovetdə yerin altına, Motin də xort deyib yerdən çıxarsan. Belə yaşayarsan ömrünü hər gün, axı kim deyir ki sən pis gündəsən. Qarışqa ömrüdür hələ ki ömrün, yerin gah altında, gah üstündəsən. Darıxma qarışqan, az qalıb yaza, səni sevindirər bu gələn bahar. Atlı qarışqasan bəlkə, haçansa hələ qanatlanıb uçmağın da var. Mən də qarışqayan qadasın, mən də bunu yazdım sənə, mən öz adımdan. Yəqin bu yerlərdən uçub gedəndə mənə əl eləmək çıxmaz yadından.